Tecmebel fabriki topdan qiymətlərlə pərakəndə satışa start verdi. Belə ki, mətbəx mebellərimiz laminatla 179 manat paqonlu metrəsi, MDF akril ilə, yəni Türkiyənin orijinal Kastamonu firmasının akrili ilə 250 manat, membranla 310 manat və polietan boyu ilə 550 manat. Biz fabrik olaraq, şirkət olaraq dəhliz dolablarının da istəyə uyğun hazırlanmasına start vermişik. Baxa bilərsiniz ki, heç bir fabrik içinin karkazını birlik PVC ilə işləmir. Yeganə fabrik bizik ki, içinin karkazını belə birlik PVC ilə işləyirik və həmin bu işlədiyimiz PVC, yəni hansısa bir para və yaxud da istiliyə təsir göstərə bilmir. Belə ki, vakuumlu mexanizmlərlə işləyirik bütün işlədiyimiz mebelləri. Yüksək keyfiyyət, münasib qiymət yalnız bizdə. Qiymətlərimizin münasib olmasına və keyfiyyətimizin yüksək olmasına 100% təminat veririk. Buyurun, müraciət eləyə bilərsiniz.